Biz legal və rasional bir hakimiyyət qurmaq istəyirik. Emosional deyil. Nədir rasionalla emosionalın fərqi? Gəlin, mən onu da sizə izah edeyim. Rasional məhz insanların düşüncəsi ilə və hesablamaları ilə verilən qərardır. Emosional isə hisslərlə gələn bir qərardır. Hisslərlə gələn bir qərar yalnız bu hissləri oynadan insanlara xeyir verir. Sadə bir misala qayıdaq yenə. Təsəvvür edin, bir nəfər bu ideyalardan gəlir hakimiyyətə. Götürür əlinə Quran kitabı, götürür əlinə Quran kitabı və insanlara başlayır Qurandan təbliğat aparmağa, siyasi mübarizəsini məhz Quran üzərindən qurur. Dini ideologiya üzərindən qurur. Bizdə də insanların inanclı olduğunu bilir. Bundan başlayır manipulyasiya eləməyə. İnsanlar da fikirləşir ki, hər kəs öz məntiqi ilə fikirləşir, onun məntiqi ilə deyil. Fikirləşir ki, əgər bu insan Qurandan istifadə edirsə, Quranla təbliğat aparırsa, demək bu insan əsl insandır. Allahı tanıyır, Allahı qorxur, dindən qorxur falan. Buna inanmaq olar. İnanırlar o insana, gedirlər o insanın arxasınca. Bir də başa düşürlər ki, əslində bu insan şeytanın biriymiş. Niyə onun arxasınca getdi? Çünki hesablaya bilmədi, emosiyayla yaxınlaşdı ona, inancla yaxınlaşdı. Bir də var ki, rasional. Rasional nədir? Rasionalda baxırsan, deyirsən ki, bax, bu insan gecə-gündüz dindən danışır. Bax, rasionalın yanaşması necədir? Bu insan gecə-gündüz dindən danışır. Bu insan bizə bir neçə dəfə mübarizə metodu təklif edib, heç biri də işləməyib. Bu insan gecə-gündüz ara vurmaqla məşğuldur. Bu insan dindən danışır, imandan danışır, amma başqaları ilə yazışmalarını adamdan icazə almadan paylaşır. Bu insan dindən danışır, imandan danışır, başqasının ailəsini söyür. Rasional insan bunu düşünür. Rasional insan görür ki, dindən, imandan danışan insanların bugünə qədər bir dənə də olsun uğuru olmadı. Bir dənə də olsun uğur hekayəsi olmadı. Onu biləndən sonra başa düşür ki, bu manipulyatordur. Bu insan vicdansızdır, şərəfsizdir bu insan. Bu insandan uzaq olur. Bax, rasional insan bunu düşünür. Biz oyan hərəkatı deyirik ki, emosiya ilə bizim üzərimizə gələcəksinizsə gəlməyin. Düşünərək, həqiqətən də bu vəziyyətdən çıxış yolu əldə etmək istəyirsinizsə, onda gəlin.